kimi görürəm? Assalamu aleyküm. Aleyküm salam qardaş, aleyküm salam. Sən qadın hanım, evlənəndən haralardasın sən, görsənmirsən? Hə, nə bilim, el. Buralarda işdə, gücdə başımızı qatırıq. Vay, tək həmişə iş olsun. Sən nə oldu, oğlun oldu, qızın oldu? Heç nə, çox təəssüflər olsun ki, oğlum oldu. Çox gözəl, çox sevindim. Bəni təəssüflənsən, sevinməlisən ki, oğul atası oldun. Yox, mən istəyirdim ki, qız olsun. O da oğlan oldu. Sən qırmızı kitaba düşərsən atasanı, camat istəyir oğlu olsun, sən də deyirsən qızım olsun. Qismət, şükür elə, Allah verən paydır. Düzdür, amma ki, qız olsa daha gözəl olardı. Niyə? Qız yaxşıdır ki, ev işlərində bana kömək eləyə. Mən qablar yuyanda, o da paltarlar yuyar. Oğlan nə iş görəcək, ürəyim ağrıyır.